Hörmətli xanımlar və cənablar, növbəti panelə xoş gəldiniz. Bu konfransın 3-cü panelidir. Mən özüm də təqdim edeyim. Kiçik Orta Biznes İnkişaf Agentliyin İdarə Heyəti sədrinin müşaviriyəm. Adım Teymur Cəfərovdur. İştirakçılarımız Severian Qvinyepadze, Avropa Yenidən Qurma və İnkişaf Bankının Azərbaycan və Gürcüstanda kiçik biznesə məsləhət üzrə Milli Proqram Meneceri, Zaur Ələkbərov, Azərbaycan Beynəlxalq Bankı İdarə Heyətinin sədrinin müşaviri və Azər bəy Əkbərov, Azərbaycan Fintech Assosiasiyasının icraçı direktoru. Deməli, bu panelin mövzusu Startap ekosisteminin inkişafının əhəmiyyəti. Ümumiyyətlə, konfrans ərzində startapların və yəni kiçik və mikro, kiçik və orta bizneslərin iqtisadiyyatda olan əhəmiyyəti haqqında bir neçə mesajlar verilmişdi. Həqiqətən də və startaplar təbii ki, gələcək iqtisadiyyatının çox önəmli tərkib hissəsidir və o ekosistem haqqında düşünəndə bir neçə komponentlər ağla gəlir və mən istərdim ki, biz elə o və bir neçə komponentləri bu panel ərzində müzakirə edəcəyik. İlk söz verilir bizim Gürcüstandan gələn qonağımıza Severian Qvinyepadzeyə və xahiş edirəm bizimlə bu sahədə o startap ekosistemin qurulması sayəsində qabaqcıl təcrübə ilə bağlı bölüşəsiz. Hello everyone. Thank you, dear Teymur, for introduction. Ladies and gentlemen, it's a great pleasure and honor for me to be in front of you to represent European Bank for Reconstruction and Development this afternoon. And I'm really honored to see still quite resilient and interested people in the hall. In the morning we had many more participants, but I think you are most interested in the startup ecosystem development. So, let me first of all also thank the organizers, KOBİA and USAID mission in Azerbaijan for organizing this very interesting and very acute event that is dedicated to very acute topics such as alternative financing and access to financing in general, which seems to be a problem worldwide. And it's really nice to have this opportunity also for me to present EBRD's one of the new flagship initiatives, which is called a Star Venture program, which was basically designed to support startup ecosystem in EBRD's countries of operations. So as you may know, EBRD is an international financial institution, and we work almost in 30 countries across 3 continents. EBRD invests in private sector, in infrastructure projects from Morocco to Mongolia. In addition to the main mainstream activities such as banking and investment, EBRD also has a very strong focus on SME support, on helping SMEs in its countries of operations, and this is done through the team that I'm leading for Georgia and for Azerbaijan, which is called Advice for Small Businesses team. Our team, Advice for Small Businesses team, has been in Azerbaijan since 2003, so it's a jubilee year for us. And over these 20 years, we have helped more than 1,200 small and medium-sized enterprises with different types of advisory support. And mainly these projects have led to improved market performance, to improved management efficiency, to improved organization and operational issues, and also introduction of quality management standards such as ISO and HACCP and many others. Basically, what I'd like to talk about today is, as I said, the Star Venture program, which is also new to us. And we've been monitoring the market, we've been tracing the demand, and we saw huge development potential in startups across EBRD's countries of operations. And hence, if we can have the slides, please, sorry, and a clicker maybe.
So before slides come up, maybe I just say a few words about the standard program that is designed to support SMEs. We have a database of local consulting companies which are accredited by us to work under these schemes. And we sort of match them with the companies that have problems in marketing or financial management or human resource management. And then we help them also in developing the project scope, project terms of reference, and then provide partial financing for this project. So by doing this, we are making easy for the SMEs to sort of offset the quite expensive services of consulting companies. That's been going on, as I said, since 2003 in Azerbaijan. But we have a little bit rigid sort of requirements here, and these products are mainly intended for the established, for the up and running businesses. Well, for startups, this was not quite acceptable, so we had to redesign, reshuffle, and formulate a completely new program, new project, so to enable us to work with startups, across our countries of operations. Is the okay without presentation? Okay, fine. There are some technical there are some numbers, so I thought seeing them would be better. But anyway, okay. So initially, the Star Venture program was launched in we call it CEMET, but it's actually MENA region in Middle East and North Africa, in Egypt, in Tunisia, and in Morocco, then in Jordan. Since it was in 2019. So since then, the geography of Star Venture program has been expanding. Then it moved to Western Balkans. Last year, it moved to Eastern Partnership countries, the 6 countries of the Caucasus and Ukraine, Moldova, Belarus, and also this year expanding to Central Asian countries. So currently, this program is up and running in 22 countries, including Azerbaijan. What is the number of just general ventures who benefited from this program, in general? We have worked over this period of time, we have worked with more than 550 companies. We have a database of mentors and advisors, which is more than 1,500. And we also have trained local consultants with specific focus on startup support, i.e. to enable them to work with startups and to help sort of solve their problems, what startups may have. In addition to that, the Star Venture program allows us to work with the accelerators as well, not only with the companies, but with accelerators as well. And the most, I would say, the best representing figure that I wanted to show and share with you is the funding that was raised by these companies over the 3 years' time. So luckily, these companies have raised more than $420 million in funding. And also take into account that these are the pandemic years as well. Yeah, we started in 2019. In 2020, the pandemic hit the globe. Yeah, and here we are, and here technology works again. Yes. So, okay, cool. Yes, so these are the figures I was describing. So it's good that it's now on the screen and you can see it yourself. Yes. I have one ad hoc question. Sure. Because it's a very interesting topic. That's the topic of this whole panel. What about problems of startups? Are they more or less the same across these 22 countries, or they drastically differ around, let's say, regions and stuff? There are similarities and there are differences, obviously, and the similarities are that they want everything immediately, they want everything yesterday, and all of them want development, which is quite similar. Some businesses you see are more structured, more sort of formulated as businesses, but some are still quite entrepreneurial and need a lot of guidance, a lot of sort of corporate, I would say, mentoring how to become
from this startup enterprise into a more corporate kind of type of company. So yeah, I mean, we see a lot of similarities and we see a lot of differences as well. To kind of help them standardize the entry point, what we have come up with is that we are allowing all of those companies that sort of are selected as the finalists of the program to go Cambridge Institute for Manufacturing business diagnostic workshops. And at that point already, or after completing these workshops, the companies already come out with a clearer strategy, with clearer objectives, what they want, what are the priorities, and what steps they should take further to move on this development journey. So on the next slide, basically this, if you can see this pyramid, basically this is highlighting again that the Star Venture program allows us to work across many dimensions in the startup ecosystem. So we work with governments on policy advice, on policy dialogue level. We work with consulting companies and try to train them again to equip with the necessary skills and necessary knowledge, which is then required by, to help startups to overcome their existing problems. We work with the accelerators in again many dimensions. And in the following slides, I just show a few cases where we've been able to help accelerators in different regions. And most importantly, we work with startup companies, with startups themselves. And unlike standard regular advisory projects, we are able to work with them in many different directions. This could be even attending conferences or startup seminars, or going to accelerators based on their decision and based on their selection. And all of these activities lead to creating those star ventures that then will be attracting investments from local, venture capitalists, or from other companies. So I think, and this slide basically is just again, it's a snapshot of the results, but this is only for the MENA region. And I think these are also quite, these numbers that are quite important and impressive, I must say. So in over 3 years period, in the 3 countries, in Egypt, Jordan, and Tunisia, the companies on average have increased their turnover 20 times. So if we take that at the entry level, in the program entry level, their average revenue was about 200,000 euros. By the end of 2022, this figure has reached 4 million euros. So I think this is really impressive. And another one, which is also not less impressive, is the number of new jobs that these companies have created. So 3,000 new jobs, and I think that the job creation is vital across our region as well. I mean, in Azerbaijan, in Georgia. So this also shows what development potential the startups have. And last but not least, again, quite impressive figure of 380 million raised in funding by these companies in we call Summit, but in MENA region. So I think it was head of USAID's mission this morning who says that to sort of telling stories helps audience believe in the success. So I'm delighted to share these 2 case studies, one from Egypt and one from Jordan. So PayMob basically is a fintech company that is a vital part of the digital economy, digital ecosystem, and this company helps millions of transactions to be done by their technology. So we helped. This was one of the companies that was onboarded in early days of the program in Egypt. So as I said, the first step, they went through this Cambridge IFM business diagnostics workshop. And then as a next step, we also helped them to develop their internal training academy, which helps the company to improve their sales
sales of their product, their services. So, and the results also are quite impressive. At the end of 2022, PayPal invested $50 million in the company, which is the largest CVC transaction in the region for the year. And company enjoys 85% of the digital wallet market share in Egypt, which is also, I mean, if you take that, you know, Egypt is a 100 million country, this is quite impressive result. And company cooperates with leading banks and leading telecom operators such as Vodafone and Audi Bank, etc., a few others. And also another milestone or another achievement that the company has reached is that they are already trying to spread out their services in the neighboring countries. And they went out to Jordan, went out to a few other countries, and the total number of users is reaching or has reached more than 7.5 million. So this is in export countries only, not only in Egypt. Yeah, another case study is from Jordan. This is a POS rocket. Oh, sorry. Yeah, thank you. So this is a POS rocket. So as the name suggests, this is point of sale platform, but it's a cloud-based platform. And with our help, the company has become number 2 cloud-based POS platform in MENA region. And it attracted huge interest from Saudi Arabia's another restaurant tech company, and they actually acquired the company by the end of the year. So this is another good success story how the program can benefit sort of members of the Star Venture program. My next slide, I would like to show some of the cases of cooperation with the accelerators. Yeah? And again, we have case from Jordan, where we helped company, where we helped this accelerator to improve impact analytics actually tools, which is important for reporting and for shareholders to take informed decisions. We helped the Impact Hub in Belgrade to create online registry, basically online platform for startups, which basically shows the potential of the startups and helps them to communicate this information with potential investors. And actually, we have almost 480 companies registered without any promotion in that platform. Another case is helping Kosovo-based innovation center to assess crowdfunding platform operating model, how it works, and to basically, again, it was, I mean, based on our advice, the company or this innovation center was able to tweak little stuff that basically made a huge impact for the accelerator. And another case is also from Western Balkans, where we had 7 accelerators working with us. And it was the main idea was to help them in investment readiness assessment of the startup companies. I think I've talked enough about our sort of international experience, and let me give you just a short overview of the case in Azerbaijan. I said that this program is also up and running here. We started Star Venture program last year in Azerbaijan. We had the first pilot call, which was part of the regional initiative in the Eastern Partnership countries. We received more than 60 applications, out of which 3 companies were selected as the finalists, and the selection was done by independent jury. And then all of these companies have already completed, I think this was around November, at the end of October or November. So by now, these companies have already completed this almost mandatory Cambridge IFM business diagnostic workshop, which means that they have clarified their strategies, they have clarified their objectives, and they are now into the active sort of phase of their journey to the acceleration, to the development. There are already these advisory projects ongoing with all of these companies. Some companies will help with the branding development, some companies will help with the improvement of the website functionality or the app functionality. That's basically their core product. With some companies we help with the user experience
continuous improvement based on the customer feedback that they get. And also, last but not least, some of the companies are again interested in international expansion, so we are currently seeking appropriate consultants to match them up and to let these companies go into this interesting journey. And this was for last year. We also plan to have a second call for startup, for start venture companies this year in 2023, but most probably it's going to take place in the second half of the year. So if you're interested, or if you have good, smart, young startups or startuppers around you, if those are interested, please follow our Facebook page. Stay tuned, and we'll provide you more details and more information on that. And with that, I think I'm just completing my presentation, and thank you very much for your attention. Çox sağ olun. Çok sağ olun. Çox sağ olun Siverian. Həqiqətən də startap ekosistemindən danışanda tək maliyyələşmə mexanizmləri yox, həm də ki, bilik səviyyənin və ümumiyyətlə bacarlığın artırılması istiqamətində də mühüm addımlar atılmalıdır. Və bu əsas uğur faktorlarından biri kimi hesab oluna bilər. Maliyyə çıxışa gəldikdə bizim Azərbaycanda çox startap sahədə çox fəal iştirak edən, yəni o sahədə mühüm addımları atan Azərbaycan Beynəlxalq Bankının nümayəndəsi, İdarə Heyətinin sədrinin müşaviri Zaur bəy, siz zəhmət olmasa maliyyə institutlarla tərəfdaşlıq mövzusunu açıqlayardınız. Nə dərəcədə bu startap ekosistemin inkişafı üçün önəmli faktordur? Buyurun. Çox sağ olun Teymur bəy. İlk öncə mən də təşkilatçılara təşəkkürümü bildirmək istəyirəm bu maraqlı tədbiri təşkil etdikləri üçün. Bütün iştirakçılarımıza təşəkkürümü bildirmək istəyirəm. Həmişə tədbirin sonuna qalmaq daha çox səbir tələb eləyir, biraz adamlar yorulur və bəzən panelistlərin çıxışları adama biraz daha az maraqlı gələ bilər, amma bir daha çox sağ ol bildirmək istəyirəm ki, sona qədər gözləmisiniz. Ona görə bizim üzərimizə panelçilər kimi daha çox məsuliyyət yük düşür. O baxımdan çalışacağım, mən də öz təcrübəmizdən, öz vizyonumuzdan sizi yormadan danışım. Biz bu istiqamətdə, ümumiyyətlə Azərbaycanda startap ekosistemi üçün nələr etməyə çalışırıq. Təbii ki, bugünkü əsas mövzumuz kiçik və orta biznes sahəsi və xüsusilə bu startap segmentindən gedir. Mən düşünürəm ki, hər bir iqtisadiyyatın ana driverlərindən biri olan özəl sektordur, xüsusilə kiçik və orta bizneslardır. Çünki korporasiyalar təbii ki, onların öz üzərinə düşən bir yük var, məsuliyyət, vəzifə var, amma həmişə istənilən inkişaf etmiş iqtisadiyyatın deməli, evolyusiyasına baxsaq, siz görərsiniz ki, kiçik və orta bizneslərin o iqtisadiyyatda çox böyük bir driver rolu olub. Elə də düşünürəm ki, Azərbaycan iqtisadiyyatı da istisna deyil. O baxımdan kiçik və orta biznesə inkişaf agentliyinə də təşəkkürümüzü bildirmək istəyirik startapçılar hətta adından ki, olduqca çox çevik müəyyən bir işlər görülür. Bunu da görməmək, bunu qiymətləndirməmək məncə mümkün deyil. Sıfırdan qurulan, yaranan bir işlərdir. O baxımdan bütün KOBİA komandasına öz komandamız adından xüsusi təşəkkürümü bildirmək istəyirəm. Düşünürəm ki, çox qısa zamanda çox böyük bir işlər görülüb. İstər bu startap şəhadətnamələrin verilməsidir, istər müxtəlif qrantlar vasitəsilə kiçik və orta biznesə verilən dəstəkdir. Düşünürəm ki, sizin burada əməyiniz əvəz olunmazdır. ABB-nin deməli, startaplarla bağlı, ümumiyyətlə startap ekosistemi ilə bağlı gördüyü işlərə gəldikdə mən yəqin ki, ümumiyyətlə beynəlxalq təcrübəyə də baxsan, maliyyə institutlarının, bankların startaplarla müxtəlif istiqamətdə
çalışmaları ola bilir. Təbii ki, birinci adamın ağlına gələn maliyyə əlçatanlığıdır. Amma mən vurğulamaq istərdim ki, bankların, maliyyə institutlarının maliyyə əlçatanlıqlarından savayı daha böyük qatqıları ola bilir. Təbii ki, maliyyə əlçatanlığı çox önəmlidir, amma bir adım geriyə atsaq, ümumiyyətlə, startapların, bayaq Teymur bəy, siz də ona toxundunuz ki, ümumiyyətlə, startapların problemləri nədən ibarət? Yəni, bunların ən əsas ehtiyacları nədir? Təbii ki, burada ilk növbədə kapitala çıxışdır, maliyyə vəsaitinə əlçatanlıqdır, talantların olmasıdır, yəni talantlar olmadıqda, təbii ki, nə qədər gözəl layihə olsun, nə qədər gözəl ideya olsun, bunu gerçəkləşdirmək çətindir. Startapların özünün, deməli, səriştələrinin artırılmasıdır. Bunun üçün müəyyən bir mentorluq, müəyyən bir deməli, istiqamətlərin verilməsi, yəni burada inkubatorlar, akseleratorların roludur, çox önəmlidir və təbii ki, düşünürəm, burada bir geniş bir şəbəkəyə çıxış da çox önəmlidir ki, bu network çox vacibdir bu arada. Bu istiqamətdə ABB hansı işlər görür? Bizim deməli, 3 ildən artıqdır bir müddətdir təsis etdiyimiz, yaratdığımız ABB İnnovasiya Mərkəzinin təcrübəsindən biraz sizlə paylaşmaq istəyərdim. Deməli, qeyd elədiyim o əsas startaplara lazım olan istiqamətlərdən talantlar dedikdə bizim özümüzün yaratdığımız bir ABB Tech Akademiya var, hansı ki 4 ilə yaxındır fəaliyyət göstərir. Burada 600-dən çox artıq tech istiqamətdə müxtəlif səriştələr üzrə məzun olmuş istedadlar var. İstər bu data analitikası olsun, maşın öyrənməsi olsun, proqramlaşdırma istiqaməti, müxtəlif sahələri əhatə edən talantlar biz inkişaf etdirir və bugün də o bizim məzunların nailiyyətlərdən çox böyük bir qürur duyuruq ki, istər Azərbaycanda, istər dünyanın müxtəlif yerlərində onlar işlə təmin olublar. 75-80%-ə yaxın bizim işə qəbul göstəricimiz var. Bu bizi çox sevindirir və bu istedadlardan danışdıqda təcrübə ona göstərir ki, bu istedadlar, biz inkişaf etdirdiğimiz istedadlar startaplara ilk növbədə vacib olan ingrediyentdən biridir. Yəni, hələ maliyyə çatanlığından qabaq öz məhsullarını validasiya eləmək üçün, test eləmək üçün və müştəriyə daha aktual bir həllə çevirmək üçün çox uzun bir sürəc var, bir yol var. O yolu bunlar təbii ki, yaxşı bir komanda olmalıdır, yaxşı bir komandanın daxilində talantlar olmalıdır. Biz o talantları bu tərəfdə inkişaf etdirir və startaplara bir növ təklif edirik, yəni startaplarla bir araya gətiririk. Bu bir. İkinci, bu mentorluq, ümumiyyətlə bu səriştələrin inkişaf etdirilməsi, bu sahibkarlıq bacarıqları olsun, startapın qurulması olsun, bazarın təhlil olunması, müxtəlif istiqamətdə, yəni bizim özümüzün kəşf elədiyimiz yox, dünya təcrübəsində qəbul olunmuş müəyyən bir journey var, səyahət var, hansı ki startaplar keçməlidir. O istiqamətdə də bizim artıq 3 ildir davam etdirdiyimiz startap inkubatorlarının biz təşkil edirik. Bugünə qədər 450-dən çox layihə və startap bizim deməli bu inkubatorlara cəlb olunub, ümumiyyətlə müraciət olub. 120-dən çox layihə startap iştirak edib bizim müxtəlif etaplarda, yəni startapların müxtəlif mərhələləri var. Yəni bu early stage, yəni daha erkən aşamada olan, daha təcrübəli olan startaplar və təqribən 30 plus startap da bizdə inkubasiya prosesini keçib 3 il ərzində. 3 il ərzində dedikdə, yəni hər il bizdə də kollar olur, bəklər olur. Hal-hazırda 3-cü bəkimiz davam eləyir və soruşarsınız ki, okey, yəni inkubasiyada iştirak elədi, bu hamısı gözəldir. Real nəticə nədir? Real nəticə onu deyə bilərəm ki, 10 startapımız, yəni bu 3 il ərzində bizdə məzun olan startaplar artıq bazara hazır MVP ilə, hazır bir məhsullarla artıq satışlar və tractionlar eləyən startaplardır. Təbii ki, bu çox önəmlidir. Bunları dediyim kimi ideyadan, bizim ümumiyyətlə belə hekayəmiz ideyadan real bazara hazır bir məhsula qədər keçirtməkdir. Təqribən bu proqramlar özlüyündə bir 6-9 ay müddətində çəkir
Təbii ki, talantlardan danışdıq, yəni əsas vacib olan elementdir, yəni onların komanda qurulması üçün. Sonra səriştələrdən danışılır, yəni bu inkubatorlar, akseleratorlardan bayaq panelçi həmkarım da qeyd elədi, onların rolundan danışır. Biz də ABB olaraq bunu artıq 3-cü ili təşkil edirik və kifayət qədər hətta sevindirici bir xəbər də deyim bizim izləyicilərə. 3 illə müqayisədə baxsaq, biz bu yola 2020-də başlamışıq, çox ciddi dinamika görür. Yəni, istər bu müraciətlərin keyfiyyətində, istər startapların təqdimatların keyfiyyətində, yəni maturity baxımdan biz hiss edirik ki, 3 il qabaqki müraciətlər bugünkündən çox böyük bir dinamika var. Bu bizi çox sevindirir, bu çox bir ümidlər verir ki, deməli inkişaf gedir və inanıram ki, 2 ildən, 3 ildən sonra daha da keyfiyyətli bir növ ideyaların, təkliflərin, həllərin sayı daha da çox olacaq. Üçüncü istiqamət bayaq bu maliyyə əlçatanlığına da biz toxunduq. Bunun üçün biz xüsusi bir mələk investor klubu yaratmışıq, hansının ki vasitəsilə bizim startaplar artıq qeyd olunduğu kimi bu müəyyən bir səyahəti bitirəndən sonra artıq əllərində hazır bazar üçün məhsul var, müştəriləri var və təbii ki, bunu daha çox miqyaslaşdırmaq üçün maliyyə əlçatanlığı lazımdır. Həmin bu qeyd elədiyim bu mələk investor klubu vasitəsilə startaplarımız investora öz layihələrini çıxardıb, təbii ki, investisiyanın cəlb olunması istiqamətdə müəyyən bir çalışmalar eləyirlər, demodeylər keçirdirik, pitchdeylər keçirdirirlər. Həmkarımın təşkilatınla da bizim deməli Avropa Yenidən Qurma və İnkişaf Bankının özünlə də belə bizim startaplarımız pitchlər eləyiblər. Yəni onların da deyək ki, şəbəkəsinə çıxmaq üçün, bəlkə də onların bir növdə öz mandatı çərçivəsində hər hansısa bir əməkdaşlıq eləmək üçün də, yəni həmkarım burada olduğu üçün buna toxunum, amma buna baxmayaraq çoxlu bizim VC-lərlə, yəni venture fondlarından, mələk investor fondlarından, mələk investorların, individual şəxslərin, istər ölkəmizdə olsun, kənarda olsun, onların şəbəkəsinə öz startaplarımızı cəlb eləməyə çalışırıq ki, artıq bir müddətdən sonra bunlar bazarda varlar, məhsul var, hər bir şey var, komanda var. Artıq investisiya lazımdır ki, bunlar növbəti mərhələyə qalsınlar və öz məhsullarını qeyd elədiyim kimi inkişaf etdirsinlər və miqyaslaşdırsınlar. Digər də qeyd edəcəyim bu şəbəkə məsələsidir, ümumiyyətlə network elə ona da gəldik. Bunun üçün də biz mütəmadi hakatonlar keçirdirik. Artıq 3 hakaton keçirmişik 2020-ci ildən bəri. Hakatonlar, yəqin çoxlarınız bilirsiniz, təcrübəniz var. Ümumiyyətlə, bir ideya marafonudur. Burada müxtəlif sahədən olan insanlar, istər sahibkar olsun, entrepreneur olsun, istər koder olsun, istər dizayner olsun, müxtəlif səriştələrə sahib olan insanları biz bir araya gətiririk. Onlar müəyyən bir ideyalar üzərində çalışırlar və deyək ki, kimsə sahibkardır, sizin kimi başa düşdüyüm qədər buradakı bizim auditor daha çox belə sahibkar, yönümlü, sahibkar ruhlu olan insanlar, gözlərinizdən də hiss olunur, o işıq var. Sahibkardır, amma bunun ideyası var, hansısa bir tek bir həll eləsin, koderi yoxdur, developeri yoxdur, proqramçısı yoxdur. Bu hakaton vasitəsilə müəyyən bir network formalaşır. Bizim təcrübəmizdə dəfələrlə olub ki, kimsə gəlib sahibkar koderi tapıb. Koderların özü birisi çoxlarında, məsəl üçün, koding tərəf çox güclüdür, amma bu sırf biznes tərəfdə biraz axsamalar var. Orada da yaxşı bir sinergiya yaranır. Bu həmin o hakatonlar çox yaxşı bir platformadır ki, müxtəlif sahələrdən, müxtəlif səriştəli, backgroundu, profilli insanlar bir-birini tanısınlar və artıq onlar müəyyən bir startaplar, gələcək startaplar üzərində işləsinlər. 3-cü dəfədir biz artıq bunu keçdik. Bu ildə, yəqin ki, bu ilin ilk yarısı biz 4-cü hakatonumuzu keçirik. Qeyd edeyim ki, hakatonlar hətta regional xarakter daşır, yəni bizim hakatonlarda tək Azərbaycandan deyil, bugünə kimi 13-dən çox ölkədən iştirakçılar müraciət edib. Yəni diversifikasiya baxımından biz
üstünlük verir ki, yəni ən azı cultural bir diversity olsun ki, yeni bir təcrübələr startapçılar əldə eləsin. Onu qeyd eləyə bilərəm, bizim gördüyümüz işlərlə bağlı. Təbii ki, çox sizi yormaq istəmirəm. Qeyd elədiyim kimi, günün sonudur, hər biriniz yorğunsunuz. Belə, ümumi bizim sırf Azərbaycan Beynəlxalq Bankının startap ekosistemi istiqamətində hansı işlər görəcəyini vurğuladım. Təbii ki, yəqin bu panelin sonunda sual-cavab sessiyası olarsa, təbii ki, sizi maraqlandıran suallara daha ətraflı məlumat cavab verərəm və olmasa da çıxıb kofe fasiləsində söhbət eləyə bilər. Bir də hər birinizə çox sağ ol bildirmək istəyirəm. Təşkilatçılara təşəkkürümü bildirmək istəyirəm ki, bu gözəl paneli təşkil etdilər və mənim də burada iştirak eləməyə mənim üçün olduqca xoş olduğunu vurğulamaq istəyirəm. Çox sağ olun diqqətiniz üçün. Çox sevindirici haldır ki, ənənəvi bankın nümayəndəsi təmsil etdiyi bankın startap ekosistemində atdıqları addımlar haqqında bu dərəcədə çox belə deyək, şahəli istiqamətlər haqqında məlumat verdiniz. Bu həqiqətən çox sevindirici haldır və biraz müzakirəmizi strukturlaşdırmaq üçün indi növbəti belə deyək, startap ekosistemin, ümumiyyətlə startap uğur səyahət dediniz. Onun tərkib hissəsi bu istedadların olmasıdır və idmanda da necədir? Yəni, nə qədər idmançı istedadlı olsa belə, onlar üçün məşqçilər tələb olunur ki, onlara, yəni bu mentorlar, startap dilində bu mentorlardır, hansılar ki, onlara o bilik və bacarıqların artırılması istiqamətində onlara dəstəkçi olacaqlar. Növbəti panel iştirakçımız İqor Ovçaryenko, İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi İnnovasiya Ekosistemi Departamentinin rəhbəri. Igor, please, the floor is yours. Thank you so much. Çok sağ olun Timur Bey. If you don't mind, I'll switch to English. I moved to this country on 5 of January, so my Azeri is not there yet. So please forgive me for switching to English. Once again, I'm Igor. I'm leading the Department of Innovation, Ecosystem Development at the agency. And today we'll have 10 minutes of time talking about myself, about the agency's activities and the challenges of the startups and how do we tackle them. So if you can pass me the clicker. Yeah, thank you so much. All right, so let's start with me, I guess, why I'm relevant. So a couple of hats that I'm wearing are, apart from the head of innovation, I'm also a partner in a fund, a 20 million fund based out of Kazakhstan that invests in the companies in Central Asia. And I'm trying to drag a couple of deals from here and to invest into Azerbaijani companies as well. I'm trying to push my partners to invest at least $1 million into the companies here in the next 3 years. I'm also a founder and CEO of a company that is doing boutique innovation consultancy projects. I'm also founder of one of the biggest tech communities in my country, in Ukraine, in Kyiv. And I'm also volunteering for Netherlands for Ukraine. So this is one of the organizations that is tackling the current situation. In the past, I also was heading the programs at Global Innovation Catalyst. This is how I met Timur. I used to run a similar project in Kazakhstan in 2018 when I was consulting the government on development of startup ecosystem. And I also used to be manager of Seed Stars in this region back in the day, and also part of the biggest venture fund in Ukraine. In terms of the innovation agency, Innovation Digital Development Agency, we're here with the vision on making Azerbaijan a regional center for tech entrepreneurship and digital governance. I know this sounds a bit ambitious, but we are on track, I guess. In terms of the mission, it sounds maybe a bit harsh and not easy to comprehend, but the idea is that we want to increase the number of startups and companies that have potential and growth potential specifically, that will become the locomotive for digitalization and diversifying the economy.
And when you look at the structure of the agency, we have two main pillars. One is the innovation ecosystem, which I'm leading, and another one is digital development. So inside of each of the departments, we have our so-called pillars. So essentially things that we focus on with various initiatives. So we're working a lot on tech human capital development, working on tech companies development, investment ecosystem support, promotion, building the Upshur Valley here, and improving the legislation. I'm not sure how much time I have to go into much of the details, but the idea is that, in short, we basically fulfill the ecosystem with the human resources, with cash, with supporting the companies on the early stage, and then trying to promote and get as many people to start businesses as possible, creating the infrastructure for it, and improving the legal base for that. And again, because I'm supporting and working on the innovation side, I will just focus on that today. So the digital development is my other colleagues leading that one. So in terms of the principles on how do we work, first of all, we're not working with the startups directly because I don't believe this is the most efficient way of using the resources. We're supporting ecosystem players that are mostly private, sometimes semi-governmental, sometimes governmental, but they are on day-to-day basis working with the entrepreneurs. So they know their pains, they understand their challenges, they're working with them on the daily basis. And therefore, for us as a government entity, I think it's more efficient to support those that are feeling them, right? So we play so-called enabler role. So imagine us being some sort of like a gray cardinal or someone behind the scenes trying to identify the challenges, trying to identify the gaps in the ecosystem, fulfilling this with the right resources, and kind of like still being the catalyst in the ecosystem, right? We're here with a long-term vision. We're not expecting the results tomorrow or like in 15 minutes. You know, there is a paradigm usually in the government that, you know, you need to provide quick results, which is something that I think we as an innovation agency bringing as an innovation into the government. We're results-oriented. Frankly speaking, when I first started working with the local ecosystem players, sadly, but it was really hard for them to even like create KPIs and timelines of what they plan to do. So like there was no clear vision why they're doing this, like where are they going, what kind of milestones do they have. It was a bit like, okay, give us money, we'll figure out something on the fly. So essentially there's a lot of like mindset work we had to do, and we had to build up the culture of metrics-driven and like results-oriented approach in developing the whole startup ecosystem. In terms of sustainability, we very much focused on that one. As a Ukrainian, you know, I truly believe the ecosystem has to develop organically. This country has a lot of resources to pour into the startup ecosystem, which is fantastic. My country did not have that. And on the downside, I mean, it's actually the best my government could actually do, not to interfere into the development of startup ecosystem. That was beautifully done by my government, and then we see a bit of results these days in Ukraine. But because we do have some funding right now, I really want to make sure that we're doing this in a sustainable way, therefore that the ecosystem developed in a manner that at some point of time, say 3-4 years from now, it's self-sufficient. So there is no need of the government to pour money or other resources, right? So it has enough of players, they all know their niches, they know what they do, and they basically work on this together. So, and this is how we work with them. Essentially, we're providing 4 main things to the ecosystem players. Access to the network, essentially mentors, startups, investors, institutions, governmental, non-governmental, multinational companies, what have you. So we leverage the network of, you know, the people working around me and in the team of the agency. We co-finance the initiatives up to 50% of the project budget, year 1, year 2 up to 25%, and year 3 nothing. So we're supporting ABB partially. And this is definitely less than 50% of what they spent.
This year we also plan to support, and it's going to be still less than 50%, but starting from next year, ABB will not get more than 25%. Sorry about that, but this is how we work. In terms of the capacity building, we understand that a lot of money needs to be invested into the human capital working with the inside of the ecosystem. So we do all sorts of trainings for innovation champions, we call them. So for instance, people in the universities or the corporations, they basically apply, and we do this like train the trainers program. We train them how to run co-working spaces, accelerators, incubators, what have you. But the idea is that obviously there are some advanced and some like less advanced, and we also have to take that into account. But the idea is that we really focus a lot on the capacity building for the ecosystem players, because they are the direct impact, they have the direct impact on the entrepreneurs. And sometimes like we do vendor validation, because again, not necessarily all the players, they know whom to work with, especially when it comes to the content, which is the biggest issue here, I think, which I at least identified. And then what we do is like we evaluate and validate the subcontractors. So we're trying not to waste money, time of the ecosystem players, in other words. So when we just started, when I involved in that, I think, and what I guess the government should do is like two things. One is that we need to understand where are the gaps and fulfill them. So for that we did the ecosystem mapping. Essentially it's a snapshot what is happening in the ecosystem. We involve someone external to have not a biased view, and we ask that person to compare with other countries and other cities in the world, so we can understand where is the gap and how big is this gap, right? So, and then that helped us to identify the KPIs that we want to achieve we achieved in last year and plan to achieve this year. So we did our own ecosystem mapping exercise. There's also a couple of links here I just indicated. Recently Tech Us, which is a tech media, published their own ecosystem mapping report. Again, a snapshot. Feel free to use that link, and I'm happy to share this presentation afterwards. And there is also a website that is also doing ecosystem mapping currently. So essentially, just to confirm what we do, there's like two types of projects we do ourselves as an agency. This is ecosystem mapping, because we kind of like identify all the players and we're trying to map them. And number two is awards, like startup awards. It's called IDDA awards. We did it last year during the Innovation Summit. And all the rest is vendor driven. So we work with different subcontractors, because again, this is the most efficient way. Currently, my department runs 43 projects. And if we would be doing that ourselves, and I have 14 people, actually less, 11 to be honest, yes, 3 are shared. So again, maybe we're not the best kind of an entity to identify the challenges, because not necessarily we are on a daily basis working with entrepreneurs, but this is what we can see across the reporting that is provided by the ecosystem players to us. So this is what they identified with the people who went through their programs. So essentially, I think there's like 6 major ones, and then there's like tens of others, which are maybe smaller ones. So first, I would start with the lack of talent. So there is a lack of product owners, product managers, people who can understand how do you build a product, how do you package that, how do you identify the right business model. Access to funding. I think we have the very first venture fund established last year, where we're one of the major LPs. Access to clients, so not necessarily all the corporations are eager to do pilots. Government regulations, we're pretty much not there yet. Access to mentors and the peers who have experience, the relevant experience, and the digital and physical infrastructure. This is something that we identified, and this is specifically not only in Baku, but mainly in the regions. And this is how we are tackling this. So we plan to fulfill the country with 3,000 developers and like people with tech skills. We plan to have 30 million under management by the Azerbaijani investors, and we're working on that already. We will plan to start 100 new companies with MVP with the help of ABB and others. We have already drafted the VC law. This is coming. You should be hearing something cool soon. We plan to involve a lot of business angels this year. So we set up a KPI of 30 investments.
partially for you guys as well. We plan to open 3 innovation spaces in the regions. So this is basically, again, we identified the challenges, and this is our tackle to it. I'm not going to focus on that one, but as this is a 40-something activities that we plan to do this year. Happy to share this presentation. Sorry for taking longer. Thank you very much, Igor. So basically, when you're talking about startup ecosystem and its key success factors, I mean, more or less, the formula is there and it's open to everybody. It's a matter of proper execution. Yeah. And with your team of 14, as you said, you're managing 40 projects at the same time. It means that you're managing wisely and focusing on KPIs. And also what I've noticed is that in Azerbaijan, government was and is a main catalyst of improvement of startup ecosystem. And I believe we are all lucky for that. So thank you very much. I would just, if you don't mind, I would just add one thing, is that because you guys have a lot of expectations from the government, it's also something that is a challenge as well. It's something that blocks you because you kind of expect the government to hold your hand for quite some time, which is also not necessarily helping. So I think this is the mindset we need to change, that do not expect too much from the government, rather be entrepreneurial. Yeah. Yəni dediyim odur ki, Azərbaycanda startap ekosisteminin inkişafında əsas o təkan verən qüvvə elə Azərbaycan dövlətidir. Və bayaq müzakirə etdiyimiz kimi bir neçə mexanizm var. Sırf dövlət və yaxud dövlətə aid bir qurumlar vasitəsilə o istiqamətdə lazımi islahatlar aparılır və nəticələr göz qabağındadır. Bizim, çox sağ olun İqır, bizim növbəti panel iştirakçımız Azər bəy 2021-ci ildə səhv etmirəmsə yaradılmış Fintech Assosiasiyanın icraçı direktorudur. 2020-ci ilin dekabrı. 20-ci ildə. Bəli. Və Fintech nəyə görə çox önəmli, o da bizim, yəni bu konfransın mövzusu alternativ maliyyələşmə mexanizmləridir və Fintech dünyada bu rəqəmsallaşma getdikcə Fintech çox önəmli və maliyyənin əlçatanlığını təmin edən bir alətdir və xahiş edirəm Azər bəy, siz də o mövzu ilə bağlı çıxış edəsiniz. Çox sağ olun. Çox sağ olun Teymur bəy. Mən də panel iştirakçılarını, tədbir iştirakçılarını salamlayıram. Öz adımdan, Asfina adından həm KOBİA-ya, həm də ki tədbirin tərəfdaşlarına təşəkkürümü bildirmək istəyirəm. Asfina qeyd elədiyiniz kimi 2020-ci ilin dekabr ayında təsis olunub. 6 qabaqcıl ödəniş təşkilatı tərəfindən, həmçinin Azərbaycan Respublikası Mərkəzi Bankının dəstəyi ilə. Assosiasiyanın əsas məqsədi bazarda fəaliyyət göstərən ödəniş təşkilatlarının, fintechlərin fəaliyyətlərin təşkil olunmağına, onların inkişaf eləmələyinə, bazarda rəqabət qabiliyyətlərinin artırmalarına, həmçinin dövlət qurumları ilə, özəl qurumlarla münasibətlərinin koordinasiya olunmasına dəstək olmaqdır. Həmçinin bununla yanaşı digər hədəflərimiz də var. Bu da qabaqcıl beynəlxalq praktikanın, fintech sahəsində qabaqcıl beynəlxalq praktikanın öyrənilməsi, o praktikanın ölkəmizdə tətbiqi imkanlarının dəyərləndirilməsi və dövlət tərəfindən bu sahədə aparılan islahatların, bu sahədə aparılan maarifləndirici tədbirlərin və digər inkişaf üçün aparılan tədbirlərin təbliğ olunması, dəstək olunmasıdır. Hal-hazırda Asfinanın 11 üzvü var. Bunlar əsasən ödəniş təşkilatlarıdır, yəni müxtəlif vasitələrlə ödəniş kioskları, onlayn ödəniş həlləri, QR ödənişlər, elektron pul qabı həlləri təklif edən şirkətlərdir. Bunlar arasında böyük iştirakçılarımızı qeyd edə bilərəm. Emanat, Pasha Pay, Golden Pay, Payonix, United Payment təşkilatları. Keçən il ərzində Asfinaya yeni 3 üzvümüz qoşulub. Bunlar PayPool, United Payment və Payonix təşkilatlarıdır və paralel olaraq aktiv bazarda
araşdırmalar keçiririk, yeni üzvlərimizi cəlb etməyi planlaşdırırıq ki, bu sektorun bir səsi olaraq üst təşkilatlarımızı layiqincə təmsil edək, onların maraqlarının qorunmasında kömək göstərək, lobbiçilik fəaliyyəti aparaq ki, sektor dinamik olaraq inkişaf edə bilsin. Əməkdaşlıq istiqamətində qeyd edə bilərəm ki, IFC, Visa, Mastercard kart təşkilatları, digər ölkələrin xarici assosiasiyalarla əməkdaşlıq müqavilələrimiz, əlaqələrimiz qurulmuşdur. Konkret olaraq Türkiyə ilə Ukrayna Fintech Assosiasiyasından və bu sahədə dediyim kimi paralel olaraq işlərimiz davam eləyir. Əlavə olaraq qeyd etmək istəyərdim ki, Mərkəzi Bank tərəfindən bu sahədə aparılan layihələrdə aktiv olaraq iştirak edirik. Xüsusən də bu sektorun qanunvericilik bazasını təşkil edəcək ödəniş xidmətləri və ödəniş sistemləri haqqında qanun layihəsi üzərində Mərkəzi Bankla aktiv əməkdaşlıq edirik, rəylərimizi, təkliflərimizi bildiririk. Çalışırıq ki, bu yeni çıxacaq qanunda fintech sektoru iştirakçılarının maraqları maksimum şəkildə qorunsun, təmsil olunsun. Digər bir məsələ olaraq qeyd etmək istəyərdim ki, bu üzvlərimiz həmçinin digər fintechlərin bu fintech sahəsində fəaliyyət istiqamətlərinin genişləndirilməsi, bazarda bərabər rəqabət mühitinin yaradılması, həmçinin rəqabətdə davamlı məhsulların, xidmətlərin təklif olunması üçün üzvlərimizin, digər fintech şirkətlərin müəyyən bir gözləntiləri var. Onları mən qısa olaraq səsləndirmək istəyirdim. Belə ki, yeni qəbul olunacaq, bildiyiniz kimi qanun artıq bütün dövlət qurumları ilə razılaşdırılmışdır və önümüzdəki bir neçə ay ərzində, düzdür, uzun müddətdir bu müzakirə olunur, danışılır. Yəni bu il qəbul olunmağı artıq gözlənilir. Biz hesab edirik ki, bu qanunda fintech sektorunda təmsil olunan şirkətlərin fəaliyyət sahələri, onların maliyyə imkanları və texniki imkanları nəzərə alınmalıdır. Çünki son elə danışıqlar nəticəsində müəyyən olunur ki, bazarda fəaliyyət göstərən elə şirkətlər var ki, onların fəaliyyəti qanunda nəzərə alınmayıb, müxtəlif nüanslar buraxılıb və onu biz öz tərəfimizdən düzəltməyə çalışırıq. Ondan əlavə İqor da qeyd elədi ki, bir sektorda hansısa bir inkişaf üçün tədbirlər görməmişdən əvvəl bu sektorun ümumi bir şəklinə baxılmalıdır. Bu mapping olmalıdır ki, ümumiyyətlə dərindən analiz olunsun ki, burada nə baş verir, kimlər təmsil olunur, hansı xidmətlər, hansı məhsullar təklif olunur, bu iştirakçıların hansı çətinlikləri var, bunları necə aradan qaldırmaq olar, o sahədə iş aparılmalıdır və biz də öz həm ASFIN olaraq dediyim kimi həm Mərkəzi Bankla birlikdə bu sahədə fəaliyyət göstərməyi planlaşdırırıq. Bir digər məsələ, yeni qanunda fintechlərin fəaliyyətinin maliyyə xidməti təchizatçısı kimi, yəni banklar kimi maliyyə xidməti göstərən təşkilat kimi nəzərə alınmağı çox mühümdür. Çünki bu fintechlərin vergi yükünün optimallaşdırılmasına kömək edəcək və bununla da fintechlər öz belə deyək də ayrılan vəsaiti öz inkişaflarına yönləndirə bilərlər. Başqa bir məsələ bu sahədə fəaliyyət göstərən ekspertlərin yetişdirilməsidir. Biz də bunu çox mühüm bir faktor hesab edirik. Həmçinin fintech təşkilatlarla yanaşı bu sahədə başlayan yeni startaplar var. Zaur müəllim də qeyd elədi ki, o startapların da müəyyən bir gözləntiləri var. Bu maliyyə imkanlarına çıxış olsun, venture kapitalına çıxış olsun, müxtəlif akselerasiya proqramlarının təşkili olsun. Həmçinin qanunla bağlı da qeyd etdiyim kimi, startapların bildiyiniz kimi belə böyük resursları olmur. 3-5 nəfər komandadan ibarət olurlar. Yəni əlavə kimsə bir cəlb eləsinlər,
hüquqşünas, maliyyə meneceri falan elə bir imkanları olmur. Yaxşı olar ki, bunlara həm hüquqi baxımdan, həm bu yeni çıxacaq qanunu izah olunması, çatdırılması, aydın şəkildə dəstək göstərilməsi, müxtəlif məlumatlandırıcı materialların təqdim olunması, treninqlərin keçirilməsi çox vacibdir. Bundan əlavə də bildiyiniz kimi Mərkəzi Bank sandbox rejiminin tətbiqi üzərində layihə üzərində işləyir. Bu da çox mühüm layihədir, çünki startaplar öz məhsullarını bazara çıxarmadan onu müəyyən bir test rejimində sınaqdan keçirmə imkanı əldə edə bilərlər, hansı ki, mövcud olan qanunvericiliyin, nəzarət rejiminin yükünü öz üzərlərində hiss eləmədən bunu bir test rejimində uğurlu olub-olmamağını yoxlayıb, ondan sonra artıq bazara çıxarma imkanı əldə edə bilərlər. Həmçinin nəzarət edici orqanda, regulatorda bu məhsul xidmətlərin nə qədər riskli olduğunu qiymətləndirə bilər. Ona görə artıq, belə deyək, real mühitə çıxarmadan öncə qərar verə bilərlər. Əlavə bir qeyd olaraq demək istəyirdim ki, startaplarla bağlı akselerasiya, venture fondlarına hüquqi dəstəyin göstərilməsi, ümumilikdə bu qeyd elədiyim gözləntilər həm oturuşmuş fintechlərin, həm startapların biz aktiv olaraq Mərkəzi Bankla kommunikasiya aparırıq, çalışırıq ki, bu gözləntilər yeni qanunda və ondan iləri gələn qaydalarda hamısı nəzərə alınsın. Azər bəy, mən düşünürəm ki, bu yeni qanun, bu fəaliyyətinizin lisenziyalaşması əksinə sizin üçün çoxlu yeni imkanlar açacaq. Bəli. Çünki hal-hazırda ödəniş operatorlar, provayderlar daha çox xidmət üzərində fokuslanıblar, amma fintechların maliyyə mexanizmi, alternativ maliyyə mexanizmlarına çevrilməsi üçün təbii ki, bu qanun çərçivəsində olmalıdır. Onun üçün qanun lazımdır, bunun lisenziyalanması lazımdır və mən əminəm ki, yaxın gələcəkdə Asfinanın üzvlərin sayı artacaq və inşallah sizin belə deyək, startap ekosistemində mühüm rol oynamağınız üçün gözəl imkanlar açılacaq. İcazənizlə biz reqlamentdən artıq çıxdıq. Bir daha panel iştirakçılarına öz minnətdarlığımı bildirirəm. Bizim sual-cavab sessiyası başlayır. Kimin sualı varsa buyurun. Mehman Əliyev, mənim 2 dənə sualım var. Birinci sualım Beynəlxalq Bankın təmsilçisinədir. Siz qeyd elədiniz ki, sizin investorlar klubunuz var, biznes mələklər. Bilmək istəyərdim ki, orada əsas fintech yönəlimlidir, IT, IKT-dir, yoxsa ixtiyari bir sahədədirmi? Əgər sir deyilsə, hansı məbləğdə nəzərdə tutulub investorlar və o şərtləri, investisiyalar və onların şərtləri? İkinci nə deyirsiniz, yoxsa? Yox, ikinci Siveriyandır. Deməli, çox yaxşı məqama toxundunuz. Bayaq elə Azər bəy də öz fikrini tamamlayanda onu qeyd eləmək mənim fikrimdən keçir. Ümumiyyətlə, biz maliyyə institutu olduğuna görə, təbii ki, bizim də fokusumuz bütün bu inkubatorların yaradılmasında, bütün bu startaplarda daha çox fintech tərəfidir. Təbii ki, bizim də istəyimiz, amacımız odur ki, buradan bir fintech startaplar çıxsın ki, hansı ki, sabah ABB ilə əməkdaşlıq eləyə bilər və potensial olaraq ABB-nin bir növ müştərisinə bir fayda verə bilər, bir dəyər qata bilər. Amma bugünkü reallıq odur ki, hələ istədiyimiz sayda fintech startapı bəlkə də cəlb eləməkdə çətinlik çəkir. Yəni, deyək ki, faiz nisbəti baxımdan yəqin ki, 20% fintechdirsə, 80% digərdir. E-commerce-dir, edtech-dir və s. sahələr, mobility-dir, digər sahələrdir. Yəni, bu bölgü baxımdan fintech hələ ki, çox az bir qismini təşkil edir bizim ümumiyyətlə inkişaf etdirmiş startaplarda. Investor klubuna gəldikdə də həminki kimi, yəni orada pure bir belə ayrıca bir bölgü yoxdur ki,
həmin o investorlar fintech sahəsindən investisiya edir və ya fərqlidir, mixdir, orada qarışıqdır. Ticket size-a gəldikdə də orada müəyyən bir minimum bir reglamentimiz yoxdur. Amma ümumi təcrübəyə baxdıqda investorlar, xüsusən də mələk investorlarla söhbət gedirsə, bu bizim fərdi Azərbaycanlı belə deyək də şəxslərdir. Biraz orada da belə deyək, yerli investorların da investor olaraq səriştəsinin daha da yüksəlməsinə çalışırıq. Çünki çoxlu imkanlı adamlar var, maliyyə resursları genişdir, amma onlara hələ qara bir qutu kimi gəlir startapa yatırım. O istiqamətdə də çalışırıq onların bir növ burada olan fürsətləri göstərək, imkanları göstərək. Minimum ticket size yoxdur, ümumi təcrübədə təqribən bir $10.000 yuxarı olur, yəni minimum investisiya yatırım. Maksimal varmı? Maksimal o startapın tələblərindən asılı olur. Məsələn, ümumi bizim demo deylərdə çıxan startaplara baxdıqda təqribi olaraq $50-100.000 civarında komandalar, startaplar fundraise eləmək istəyirlər və təbii ki, onu hamı bir nəfərdən istəmir. Minimum ticket size $10.000 olur ki, yəni hər bir investorla çox belə də uğraşmaq çətin olmasın. Təbii ki, o negotiate ola bilər. Mən düşünürəm ki, 10.000-100.000 civarında ümumi bir təcrübədə olan praktika budur. Yəni vacib deyil də fintech olsun. İxtiyari bir İKT segmentə yaxınlaşa bilər. Tamamilə fintech. İkinci sualım. Çox sağ olun sualınıza görə. Siberian, second question is to you. Siz qeyd elədiniz ki, əgər tanış startaplar varsa sizə yönəlsinlər, yəni İBRD-yə və sualım sədayətdir. Sizdə də fintech-də yoxsa ixtiyari bir İKT segmenti ola bilər və bu mövsümüdür yoxsa daimi bunları nəzərdə keçirilir? Yəni 6 aydan 1 ildən bir mi baxılır yoxsa daimi müraciət eləmək olar? Yeah, thank you for the question. This obviously depends on funding, and what I didn't mention is that all our activities are funded by many donors. So currently we have funding available for 2 more rounds. So there will be 1 round sometime this fall, and as I said, we will announce all the details later on. And then another round will follow up in 2024. We constantly work with donors, so I very much hope that based on the results and based on the success of these first 3 cohorts, we will find resources to attract more resources and be able to offer this on a continuous basis. Just to add, I think we will be focusing to identify 5 finalists in cohort 2 and another 5 in cohort 3. So this is just something you can share with your friends, colleagues, or close relatives. Thank you for your answer. Buyurun, növbəti sual. Fuad Ələkbərov KOBİA. Sualım İqır bəyədir. Deməli, Startap Mapping Snapshot. Что это такое? Можете поподробнее? Спасибо. Okay, so essentially that's it's a report on a given date, right? So for instance, it was done in October last year. So the person who was doing that, he was interviewing the ecosystem players, he was talking to the startups, to the government, and after this, he followed like a certain methodology, and then we published this report somewhere in November with like a snapshot what is happening currently in the ecosystem right now. So snapshot is like current status, let's put it this way. So in Russian it's a srez kind of, okay. But yeah, of course, he also interviewed KOBİA, you as well, right? Yeah. So like, I don't know how many, like 20 people approximately. I don't remember exactly. But the report is like 5 pages. And you can have a comparison with other, like with Paris, with Amsterdam, and other cities, which is interesting. Yeah, but now what we're also doing is we're making a dynamic map of the ecosystem players, the investors, startups, and imagine you will go there and like just type in like, I don't know, choose everyone who's working on AI with valuation of, I don't know, $1 million, and then you use 2 filters and you have the list of all the startups. Or you go into investors, and then you go like whoever invests in like late seed or something, and then you can just like, and it dynamically changes the data. So this is something we're working on right now.
hopefully in 3 weeks we will publish it. Çox sağ olun. Bir daha tədbir iştirakçılarının Kiçik Orta Biznes İnkişaf Agentliyi adından salamlayıram. İştirakınıza görə təşəkkürümü bildirirəm. Startap ekosisteminin inkişafı kiçik orta biznesin inkişafı ilə belə deyək, bir-birinə bağlı mövzulardır və indi biz müzakirə zamanı maliyyə çıxış, bazara çıxış, biliyyə çıxış kimi əsas uğur faktorları vurğuladıq. Mən sadəcə sizə nəzərinizə çatdırım ki, bu istiqamətlərdə təmsil etdiyim Kiçik Orta Biznes İnkişaf Agentliyinin əsas fəaliyyət, prioritet istiqamətləridir. Bir daha çox sağ olun, minnətdaram. Sağ olasın.